Göygöldə evdən oğurluq edən şəxslər saxlanılıb. Onlar oğurladıqları avadanlıqları satsalar da polisdən yayına bilməyiblər. Göygöl rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində fevralın 11-də rayonun Yeni Zod kəndindəki evdən oğurluq edən şəxslər saxlanılıb. Aparılan ilkin araşdırmalarla müəyyən edilib ki, rayon sakinləri 31 yaşlı Xəyal Orucov, 28 yaşlı Elvin Məmmədov, 35 yaşlı Ərşad İsmayılov və əvvəllər məhkum olmuş Təbriz İsmayılov həmkəndlərin evinə gizli yolla daxil olaraq həyatyanı sahədən 2000 manat dəyərində su mühərikini və 650 manat dəyərində qaynaq aparatını oğurlayıblar. Elvin Məmmədov, Xəyal Orucov və Təbriz İsmayılov saxlanılaraq istintaqa təhvil verilib. Ərşad İsmayılovun yerinin müəyyənləşdirilib istintaqa təqdim edilməsi istiqamətində tədbirlər davam etdirilir. Saxlanılanlar əməllərindən peşmanlıq hissi keçirdiklərini bildiriblər. Polis saxlanılan şəxslərin başqa cinayətlərdə də əlinin olub-olmadığını araşdırır. Həmin maşında sən də olubsan, sən iştirak eləməmisən həmin oğurluqda. Və nə aparmışdı uşaqlar? Motoruydu. Nə qədər pulu satdılar, bilmirsən? Sənə nə qədər pul verdilər? 20 manat. 20 manat verdilər. Nə işə gəlmədilər? Hardan oğuruyorsun? Kətdən. Qonşunuzuydu, qohumunuzuydu? Kətdən. Apardı, satdım. Neçə satdınız? 110 manat. 2000 manat motor 110 manata. Kimə satdınız? Metalloma verdiniz. Borcum var, ona verdim də evə iki şey aldım. Hamısı sənə çatdı? Evet. Görüşdür? Evet. Qeydiyyatın təvəllüdür? Görürəm, görüşəm. Danışıq, nə tərk edin, sağdan götürdünüz, nə bilirdiniz? Elə qapılardı, qapaçı verir. Başın qapıda danışıq. Qapılardı, qapaçı verir, gördük, gözdən qapaçı. Göz qapaçı, gördük, şöyle şey var. Tamam, biz də keçdik. 30 planlaşdırdınız. Hazır edin, yoxsa söhbüz apardınız? Buyurun, özür təqmininiz. İsmailov Təbriz İlqaroğlu. Siz nəyə saxlayıblar? Uşaqlar onun motoru oluyublar. Apardıqları maşında mən də olmuşam. Başın qaldırdı, danışınız zəhmətsiz. Yəni, haradan uğramsınız, necə parklarda? Mən uğramamışam. Prosto ki, maşın şəhərə düşürdü, mən də düşürdüm şəhərə. Elə maşın yarısından danışıblar ki, filan yerdən bizi də götürdülər. Qoydular bağaca, yolda soruşduq ki, nədir? Dedilər ki, oğurluq motor. Sənə xəbərim var idi? Xeyr. Əməlindən peşmansan? Əlbəttə ki, peşmanım. Əməlim deyəndə ki, maşında yəni oğurluq şey olduğuna görə o maşında getdiyimi peşmanım, bəli. Özü təqdimi razı? Məmmədov Elvin Tofiqoğlu. Biz kətdə qonşun qapısı açıq idi. Orada motor gördük, axşam girdik, motoru götürdük. Tanış uşaq var idi, ona zəng elədik, gəldi bizi götür. Gətdik Gəncədə motoru verdik, metalonu. Neçə veririz motoru? 110 manat. Dəyəri bilirdin neçə? Xeyr. Əməlindən peşmansan? Əlbəttə ki. Mən birinci elədiyim şeydir peşmanım. Borcu Xəyal Ziran oğlu. Başın qaldır düz danışdı hər qədər zəhmət olmasın. Qonşuda motor vardı, onu götürdük. Başın qaldır? Apardıq, satdıq. Gəncədə. Metalloma verdik. Bəs bilirdiniz mi o qorxdu? Bilirdin mi gedəndə sən? Bəli. Göygöl rayon polis şöbəsinin istintaq qrupunun baş müstəntiqi Samir Üstəmov. Göygöl rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Göygöl rayon Yeni Zod kəndində yaşayan Əşrəfov Məcid Ümbətoğlundan məxsus fərdi yaşayış evinin həyətiyanı sahəsindən bir ədəd 2000 manat dəyərində böyük tutumlu su mühərrikini və 650 manat dəyərində qaynaq aparatını zərər çəkmiş şəxsin həmkəndliləri İsmailov Təbriz İlqaroğlu, Orucov Xəyal İcranoğlu, Məmmədov Elvin Tofiqoğlu və İsmailov Ərşad Oqtayoğlu qabaqcadan əlbir olub bir qrup şəxs təşkil edərək qrup halında 11 fevral 2020-ci il tarixdə saat 23 radələrində ev sahibinin evdə olmadığından istifadə edərək gizli yolla talayaraq oğurlanmışlar. Hazırda qrup halında oğurluq cinayətini törətmiş İsmailov Təbriz İlqaroğlu, Orucov Xəyal İcranoğlu və Məmmədov Elvin Tofiqoğlunun Tofiqoğlu istintaqa təqdim edilmiş, qrupun digər üzvü İsmailov Ərşad Oqtayoğlunun yerinin müəyyən edilib istintaqa təqdim edilməsi istiqamətində tədbirlər davam etdirilir.